Milli Hidrometeorologiya Xidməti martın 23-ü metaəssas insanları diqqətli olmağa çağırır. Ölkə TV trenddə istinadla məlumatına görə, Ekologiya və Təbiət Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin Proqnozlar Bürosunun direktoru Gülşad Məmmədova bildirib ki, martın 23-ü 24-də Bakı və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Ərarvir güclənəcək qərb küləyi əsəcək. Gecə saatlarında 5-7, günorta saatlarında isə 13-18 dərəcə isti olacaq. Bölgələrdə də havanın qeyri-sabit keçəcəyi gözlənilir. Axşama doğru bəzi yerlərdə yağış yağacaq, ayrar yerlərdə duman olacaq. Bölgələrdə gündüz yağmursuz hava şəraiti müşahidə olunsa da, 23-ü axşam və 24-ündə bəzi yerlərdə yağış yağacağı gözlənilir. Dağlıq ərazilərdə qar yağacağı istisna olunmur. Havanın temperaturu günorta 15-20, dağlıq ərazilərdə isə 5-8 dərəcə isti olacaq. Qeyri-sabit hava şəraitinin martın 25-nə kimi davam edəcəyi gözlənilir.